gəl əl-ələ tutub gedək. Gedək biz olmayan yerə. Hər dərdi unudub gedək, dərdimiz olmayan yerə. Hər vaxtınız xeyirli olsun xanımlar və canablar. Bugün gözəl bir şeirlə başlamaq istədim. Hamıya, onu demək istəyirəm ki, dərddən, kədərdən uzaq olaq. Hamımız üçün gözəl günlər nəsib olsun, gözəl günlər qismət olsun. Məhəmməd hardadır? Bugün sizi Ağşəhərdən salamlayır. Ağşəhər bulvarından salamlayır. Gözəl bir bölümlə sizin qarşınızda olacaq. Məncə heç vaxt itirməyək. Gedək, görək bugün nə ilə məşğul olub, nələr hazırlayacaq. Məhəmməd hardadır? Başladı. Gəldim hara, su səsinə, Etibar ustanın yanına. Hoş gəlmişsən. Etibar ustam, necəsən? Çox sağ olun. Keyfin, əhvalın necədir? Çox sağ olun, yaxşıdır. Səndə də biraz deyəsən, çəki problemi var. Biraz var, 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 bəli. Amma məndən arıqsan, ha? Hə, biraz, hə. Etibar ustam, bugün gəldim sənin yanına, su səsi restoranına. Sağ ol ki, bizi dəvət elədi. Çox sağ olun. Həməşə görmüşəm. Çox povirləri yanda gəzsən, örgənirsən, görək nətlər örgənifər sənə. İndi bugün də sənin yanda sənin özəl sirlərin varsa, mən onları da öyrənmək istəyirəm. Gidək. İndi bugün biz nələr hazırlayacaq? Mənə ilk öncə buyurdu, Məhəmmədin sınağı bugün nə olacaq? Məhəmmədin sınağı, bu günləri qəşək qırçın kababını hazırlayacaq, səbət hazırlayacaq, qəşək qazan yeməklərimiz var, qazan yeməklərimizdən. Görək səni, Məhəmməd, bu çox povirlər çağırıb sənin yanına. Görək səni nətər örgədik bəri qırçın kababı? Bəli, bu qırçın kabab Bərdəranın Şahvəllər kəndinə məxsusdur. Çox adam yanından çıxır, yanından deyir. Bu bizdədir, o ancaq bərdərlərindir. Sizə özəl. Mən burada gəl, ustam, gəl, gəl, gəl. Burada görürüm, sən hazırlaşam. Bu günləri sən ancaq mangal salatı hazırlatdırayam. Gəl, gəl, dön, belə, dön, belə, dön. Mangal salatı. Badımcanımız var, biberimiz var, pomidorumuz var. Mövsümə uyğun, yay da gəlir. Yayda nəyini yerlər, mangalı yandırarlar. Mangalı bugün xotlayır. Bəli, xotlamışım. Bugün mangal xotlanır. Kimin yanında? Etibar ustanın yanında. Yeməklərimizə də baxa bilər istəyirsən. Rəzdən istəyirsən baxa. Nə var orada? Mən açan kimi yiyəncəyəm, mən özümü bilirəm. Gətirərik, yiyərsiniz də. Bəlkə, birəzdən baxaq. Bax istə. Olar, birəzdən baxarım. Oldu. Ustam, gəl o zaman nə edir? Bir də səninlə həm söhbət olur. Yanıma gəl. Ay, ustam, neçə ildir bu işdə sən? Bir 10 il var. 10 ildir artıq sən susəsində. İşləyirsən, nə gözəl. Neçə yaşı var? 28 yaşı var. Biz həm yaşadıq ətləsən. Bəli, bəli. Bu yaşda artıq usta olmaq asan bir şey deyil. Necə bacardın sən bunu? İnsan gərək özündə oladın, ha. Sənəti sevirsə, biləyək. Sənəti sevmirsə, yalanan əlindən iş gəlməyəcək. Asan deyil, ha. Belə bir, böyük bir obyektin, böyük bir məkanın baş boğur olmaq, aşbaz olmaq. Asan deyil, maşallah sən də bunu bacardın. Ay, ustam, maşallah mətbəx böyük, geniş. Nə olmalıdır da? Təbii ki, ustanın yanında olmalıdır, amma hansı? Buyur, ustam. Ay, ustam, ay, bu, Bakı şəhərində bir nömrə Etibar ustanın yanında olunacaq bu quzular. Ay, bir sözüm, sən videolarında deyirsən ki, 7 kilo olur. Bəli, bəli, təbii ki, bizdə olmalıdır. Bunu çiynəməyə ehtiyacdır, Məhəmməd. Adamın ağzında özü əriyir, marojna kimi. Özü gedir. Bəli. Yolunu özü tapır. Təbii ki, təbii ki. Yolunu özü tapır. Bu quzu, həqiqətən 7 kilo olur. Bu quzunu barıya kababçılara verə bilərsən. Onun gərək əl qabiliyyəti olur, yəni bu kababı pişirib çıxarda bilər. Bunu hər adam bacarmır. Hər adam bacarmır. Hər adamın duzu, əlinin duzu yoxdur. Ustam burada bəzi atmacalar atdı. Kim eşidir, kim özünü üstünə götürür, götürsün. Sözü götürən götürər, ben özünə. Razıyam ustam. Ay ustam, bir sözlə soruşursan. Keçək yerimizə. Buyur, buyur, gəl. Sən nə dedin? Bugün quzu səbəti dedin. Bəli, quzu səbətimiz. Quzu səbətindən öncə görürəm ki, axşama hazırlıq gedir, lülə kebablardır. Yox, bizdə döymə. Kötük döyməsi ancaq. Döymə? Bəli, bəli, ancaq döymə kötüklərimizə döyürük. Görsün də, Məhəmməd, 3 dənə kötüyümüz var. Hər axşam döymə döyürük burada. Döymə, nə şəkildə döyülür? Ən azı döyülmüsə bir 80-90 kilo döymə döyürük. Sərmət hərbi silim. Bax, sən bununla da irəli getdin, Məhəmməd. Məhəmməd bunu irəli getdin. Bununla da sən irəli getdin. Ustam, heç vaxt itirməyə, quzu səbətimiz hansıdır? Quzu səbətimiz, Məhəmməd, buradadır, gəbul. Tək də çıxmalıdır, Məhəmməd. Hamı desin, mən povirəmdən onda, Məhəmməd. Razıqdır. Hər adam bu... Hər şeyin birinci əlliləri var, Məhəmməd. Hər işin birinci əlliləri var. Bəli, bəli. Dəhrəni də əldə tutmaq lazımdır. Bəzi ustalarımız var, yaxşı ustalarımız var, Məhəmməd. Əlinə dəhrə tutmayan, deyir ki, bir nömür mənəm.
Valla billah, gəlsinlər burada, Bakı şəhərində, Süsəsi restoranda, gəlsinlər bunu sənət öyrədim onlara. Sənət öyrədim, bəh. Ustam deyir ha, ustam bir, üç, sözü deyir. Dəhrən vurmaq da, əti doğruya pişmək lazım, Məhəmməd. Səbətimiz də hazırdır, bax, Məhəmməd. Bu, Bakı şəhərində bu bilinir ki, bu bastırmalar Ekvar ustanın yanında olur. Yəni, buna bax, buna bax. Yəni, bəli, bax, biz bəzilər kimi xırda-xırda doğramırıq da, yəni, normal... Ustam, neçə gün qalır bu marinat? 4 gün zaten bu bastırırıq ki... Qalmalıdır da, yəni, dəyməlidir. Bəzi yerlər var, 2 gün qalmalıdır. Yox, bəzi yerlər var, qoca malın belin bastırır. Ətin rənginə fikir versən, Məhəmməd. Bax, ət qaldırsa qaralı, amma rəngin kimi fikir versən. Barmaq batır, barmaq batır. Körpə danaların bir... 80-90 kiloları danaların belin doğruyuz, doğruyuz, bastırırıq. 80-90 kiloları? Bəli, bəli. Döyməni də biz ancaq 10 kilolu quzudan artıq döymə vurmuruq da, yəni 10 kilolu quzunun ətini vururuq döyməyə. Bir sözlə soruşun, neçə qram vurulur? Biz çox adam 200 qram vurur, biz 270 qramdan vururuq. Olmalıdır. Bilinməli də, Məhəmməd. Olmalıdır da, bu aradadır, Etibar ustamın yanındadır. Gəlin də, gəlin. Buyurursa, gəlin də ya. Gəlin. Gedək ustam, yoxsa neyini, səbətimizi... Səbətimizi onun nədir? Şişləyək, ataq fəndirə. Səbətin şişlənməyi var. Etibar ustam, sosial medyada da partlayırsan. Partlayırsan. Sən canlı, sağ olsun. Maşallah, yəni kütlə səni sevir. Allah canlarını sağ eləsin, Allah onları dəyməsin. Mən də bugün hələ nə edəcəm? Etibar ustamla bir videoda çəkib paylaşacaq. Allah canlı sağ eləsin. Olar mı? Çox sağ ol, olar. Fərid video çəkən oğlan adı nə idi? Fəriddir. Fərid, o Fəridi mən birazdan tapım. Gəlsin birazdan bir videomuzu da çəksin. Baş üstə, problem yoxdur. Aradan yox, səssiz soraqda işləyir. Bizim qaqamızdır, o bizim həmişə əziyyətimizi çəkir. Fəridin üzünü heç kim görmüyüm də, Fəridin səsini işləyir. Bizim efirdə Fəridin üzünü də görəcəksiniz. Olar. O da olardır. Olar, ne olur ki? Bəli. İndi ne edirik usta? Səbətimizi təndirə buyuruq. Bəli. Duzluyu təndirə buyuruq. Buyurun. Getdik. Bax, görünədik ki, səhvdir. Bax, bax. Ustam, bir daha səhv, bir daha mən də görsün. Səhvməyə bax, Etibar ustam, duzu səbət üzərində səhvdir. İndi isə nə edirik? Təndirə qoyduq. Təndirə gedirik. Səbətimiz pişməyə başladı. Biz də gedirik ətlərimizi doğramağa. Mangal üçün ətlərimiz hazırlansın. Buyur. Buyur ustam. Etibar ustam. Rəhmət, qırçın bax bundan olur, gəl bura. Qırçın, hə, maçadan. Bəli. Baxın, əziz izləyicilər, qırçın kebabı hazırlayırıq və... Ətin rənginə bax, fikir versən, dinə. Baba. Qırçın kebabı... Bunu yeməyə teşkil edir. Adamın ağzında özü əriyib gedir, Məhəmməd. Qırçın kebabı quzunun maçasından hazırlanır. Quzun budunla, kürəyindən. Hə, budunla, kürəyindən. Gəl bax. Buna bax. Buna bax. Bu... Buna bax. Fikir versən, Məhəmməd. Bu möhtəşəm bir şeydir. Möhtəşəm. Aysu, sən də necə həvəs yarandı bu sənətə, bu peşəyə? Məhəmməd, insan gərək özündə olar. Mən bu sənət sevmişəm ona görə. Restoran sənətini bəli, sevirəm. Ona görə mən bu sənət edəmişəm. Mətbəxə aşıqsən. Bəli. Sən mətbəxə, işinə aşıq bir insansan. Bəli, bəli. Qırçın kebabımızı doğradıq. Bəli. Digər nə kebabı idi bu? Bel qabırqa. Bel qabırqa. O da doğranıldı. İndi nə edirik? Gedək bir şeyə. Bəlkə bir dənə bundan götürək. Götürək. Dənə bunu işləyək. Sən orada işləyək, gedək. Və keyf və baxmış olsan Çək kebabı bir buluda Qonşuya göndər ona da muş olsun Kebab qanlı, igid canlı Getdik Sınav mangalın gəlmişik başına Özüvə gəl, əsəvlə, şey gör Deyirə, izimiz gilsin Hava gözəl, haradayıq, su səsindəyik. İş vaxtı zarafat olmaz, lalaq olmaz. Danışdıq, güldük bir balaca, olmaz dana tər. Şivi gör. Baxın, ustam, bu mangalın özü belə ayrı bir sənətdir. Niyə? Bax, niyə? Mənim araşdırmalarım olur. Mangalla ətin arasında bəlli bir məsafə olmalıdır. Bu nə qədərdir, ustam? Məsafə olmalıdır ki, onun nədir? Sıx olanda onun nədir? Üstü hissi vırıq havı. Hiss gətar gəlir. Aralı məsafə olmalıdır ki, üstü rahat çıxsın ki, mangalı. Yəni, məsafə mütləq şart. Bəli, bəli. O zaman sıx-sıx olmaz. Nə edirik? Ətlərimizi mangala... Zühr.
Özel duzlama gəlir. Etibar ustamın yanında. Bunlar harada? Bəli, bəli. Şir versən mənə. Dəndən düşməlidir. Dəndən. Kebablarımız. Mangal üzərində. Və mən də Etibar ustamın bir köməkçisi olaraq. Etibar usta. Get. Çıx get. Kebabı bu. Yox, çıx get usta. Oldu. Soruş hara? Soruş hara? Hara. İstirahətə. Niyə? Məhəmməd buradadır. Gözün arxada qalmaz. Bax, kameraya bax. Və deyilən ki, mən Məhəmmədə güvənirəm. Məhəmməd bunu bacardı. Mən Məhəmmədə güvənirəm, Məhəmməd bunu bacarır. Mənim yanımda bir balaca örgənsə bacarayaq. Amma amması var. Amması var. Amması var. Amması var. Amması var. Yəni, öyrənmək ayıb deyil. Siz bilməmək. Öyrənmək lazımdır. Düzdür. Hər işi. Mən bugün öyrənəcəm. Bir də Məhəmməd, bax, sənə öyrədim. Kebabı test etsəlmək lazımdır. Kebabı test etsə. Bəli. Kotlet deyil ki, onun nədir, gecik sevməsən. Döyməni yox. Döyməni yox. Döyməni yox. Kərini bastırmanı, testi çevirmək lazımdır ki, ət soşunluğu, ətçində qalsın. Burada dedin ki, pomidor var, hərəmiz var, kəbura. Bir dənə, bax, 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 Allah rəhmət eləsin. Barış Manço'nun bir mahnısı var idi. Domates, biber, patlıcan. Bilirsən o mahnını. Domates, biber, patlıcan. Qazanlar buradadır. Kəbura, Məhəmməd, kəbura. Buna bax, buna bax, buna bax. Buna bax, buna bax. Qaymaqlı can əti. Fikir versən, ətəri paqqa-paq qaynıyır. Əsr, nə gözəl qaynıyır. Nə gözəl qaynıyır. Kəbura, bax, bax. Buna bax. Buna bax, zirişli danadır, buna bax. Əli çək, nə qarsan? Kəbura. Buna bax, fikir versən, can əti. Ana, ispanaqlı can ətdir, fikir versən, nə? Əli çək, çək əliyi. Olmaz. Göstərirsən, onu qoymursan yiyin. Olmaz. Baxmaq üçün, nə bunlar? Yox, bəli, bəli. Sənə baxmaq üçün. Mənə baxmaq üçün. Bəli. Sən... İstəmirəm, baxmayacaq mən orada. Baxma. İstəmirəm, baxmaq istəmirəm. Yox, mən baxım, sonra axırda verəcək, sən gəlsin. Açma. Bu da şirəli danadır. Şirəli dana danışır. Bəli, təbii ki. Danışır, danışır. Ətlər, ətlərimizi çevirməliyik. Ətlərimizi çevirmək lazımdır. Ətlərimizi çevirmək lazımdır. Ətlər çevirməlidir. Ay, üstəm, bir də sənin yanında, buyur. Az öncə gördüm, müştərin yanına kebab şişlə gedir. Təbii ki, şişlə olmalıdır. Şişlə, belə şişlər yedir. Onun özü bir gözəllikdir. Müştərinin önündə. Bəli, bəli. Müştərinin önündə şişlə getdi. Üstəm, indi nə edirik? Mangal saatını... Qızı pişirməyə buyur. Bəli, şişə. Buyur. Getdik. Çay tüstülənir, bozsuma var bəh-bəh-bəh Axşam olub, sərin düşür Əsr həzim xoş yıla var bəh-bəh-bəh Kebabinzə, kebabın bu gözəl qoxusu Mangal nə deyir, gəl-gəl deyir Etibar ustam, belə kebab pişiririk Buyur Mangalın üstünə yerləmədiyi bu kebabı Kebaba yelpi fırmazlar. Bəli, kebaba yelpi fırmazlar. Altın közü yaxşı olsun, yelpiyə ehtiyac deyil. Ehtiyac deyil. Bəli, bəli, kebabı ütəcəksə razı, avtomatik. Salam, ay Fərid, xoş gəlmişsən. Bu Fərid budur? Bəli, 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 bizim... Ay Fərid. Xoş gəlmişsən, ay Fərid. Bəh, bəh, bəh. Gəl bura, Fərid, gəl bura. Bunun üzünü görmək istəyir. Çizirəsən, nənə bu həməşək kimi. Ülsənin hamısı Etibar. Etibar Suhan yanında, təbii ki, qaqa, təbii ki. Etibar Suhan yanında da kim var? Köməkçisi Məhəmməd var. Məhəmməd təzə gəlir. Ondan sonra harada? Su səsində. Su səsində. Etibar Suhan ilə bir yerdə. Bir yerdə. Gəl yanıma, gəl yanıma, sənin də üzvü görsünlər. Gəl, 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 gəl. Bax, baxın, baxın, əziz əcəl. O kadr arxasında olur, görünməyən qəhrəmanlar. Bəli, bəli. Bu oğuldur. Gözəl insandır, gözəl ürəyə var. Yaradır, o videonu çəkir, hazır. Allah ona dəymiş, bizdir. Salam, ay usta. Salam, ay usta. Bu işlər harada? Etibar Suhan yanında. Etibar Suhan yanında. Su səsində. Möhtəşəm, bax belə. Kollektiv gözəlliyi, kollektiv. Bu kollektivin yeni üzvü də kimdir? Məhəmməd. Məhəmməd, əlbəttə ki, Məhəmməddir. Elə bildim deməyəcəksin, onu elə bildim, mənə qəbul eləməyəcəksin. Yox, yox, qəbul elədim. Amma lağlağan yığışdır. Lağlağa? Oldu, hə. Zarafat olmaz. Olmaz? Yox, yox. Arada olar. İş qutaranmalıdır. İş qutaranmalıdır. Amma elə yedim, zarafat olmalıdır. İş görəndə olmaz. Hoppa, kebabı necə çevirəmsin, nə bax? Bak, bak, bak. Kebabımız çevrilir. Sənə çox təşəkkür eləməzdim, minnətdaraq. Bəli, xoş günümüzə gəlin. Baxın, baxın. Elə bir kollektiv, elə bir məkandı ki bura. Bəli, nə deyəsən?
Tərif yox deyə, tərif yox. Tərifləmə ehtiyac deyil. Bax, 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 bu ət, bax, bax. Sinəmə ehtiyac deyil, adamın ağzında öz əriyir. Məhməd, bil belə onun nədir restoranlar gəzmirsən. Buradan yumuşaq kəbab gördünsən. Əti, dişimə vurmuram, damağımda. Ət, danışır. Məni udma deyir, ə? Öz adamı əriyir. Məni udma deyir. Mən udmasıyla ki, yenə yiyə bilim də. Pomidor, biber, badım, can. Candır bu, can. Sarafat olmaz. Hoş. Başlayaq. Üstad, əlcəyimi taxtım. İndi badımcanımızı soyuruq. Çox istəyir, usta. Örgən, usta. Hə? Əlin yana-yana örgənməlisən. Yoxsa onu örgənmərsən. Badımcı. Suyu axır, ə, badımcanın. Badımcanın suyu axır. Bunun yayın yeməyi budur da, yayın yeməyi budur. Buyur, usta. Ha, bu günlük Məhəmməd, mən bunu doğruyuram. Yəni, sabahdan mən belə olmayacaq, ha. Sabahdan özün hər şey. Hər şey özüm. Bu günləri özüm gəlmişsəndən ona görə bu gününü səni yola verirəm. Sabahdan yana olmayacaq belə. Sağ ol, ay istəyir, mən bir dənə ətdə ıslam. İslam, canım ıslam. Bir dənə ətdə. Var ki, mənim etibar ıslamdan var ki. Təbətimizə gedək baxaq. Səhbət, qızı səhbətinin yanına gedirik. Gedək. Kimlə gedirəm? Mənim dəyər ıslam, canım, ciyərim. Mənim dəhşət çox hörmət elədiyi insan, mənim bu sənətdə qalmağıma səbəbkər olan şəxs, Etibar ustam, etibarlı bir insan. Bilək. Səninlə birlikdə mən mətbəxə getmək istəyirəm. Bilək. Belə bir tərif var. Bilək. Belə bir tərif var. Tərifləməlisən ki, sənə öyrətməliyəm. İndiyənə qədər bir şey öyrənməmsən. Adımcanı soya bilmirsən. İstidi əlim yandı, elə şey olar. Etibar ustam, bax, bu qədər tərif deyirəm, bu qədər söz deyirəm. Qardaş, deyirəm, gözəl sözdə, çox bir şey istəmirəm ki, gözəl bir söz eşitmək istəyirəm onunla. Mənim, mənim, baxın, əzizim, mənim. Hazırladığım səbət, mənim. Mənim, sən hazırladın səbət. Sən səbət hazırladın. Sən qıraqda baxdın. Sən bugün hələ baxırsan, sabahdan səni mən özüm işlədəcəm. İşləmək gör, nətər olur. Dinləndə, dün etirdə dinləndi ki, Məhəmməd elədi. Məhəmməd hələm də gözlə, buna bax, səbətə fikir versən, görsən, xına kimi qızarır. Xına. Bəli, bəli, fikir versən, nə? Xına. Bilək bununla qara. Bunu gedək turşuluyan. Gedik. Turşuluyan zə. İcazə vermədin, mən deyim ki, bunu mən hazırlamışam. Gələn səfə, sən fikirərsən, özün dərsən ki, mənim işimdir bu. Bəli. Bu da bizim özəl nə turşumuz? Bunu resepində biləyik ki. Bir dəqiqə, bir dəqiqə. Özəl bir resept var. Bəli, bəli. Bir söz soruşum, mən bildiyim qədər zoğal turşu soğurur axı. O resepində edilməz. Yəni, bu zoğal turşu deyil, qoxusunu ala bilərəm mən? Olsun, bu bir neçə turşunun qarışığıdır, yoxsa nədir bu? Bəli. Denən də, bir... Sonra, Məhəmməd, sonra. Demir, usta gizli saxlayır. Mangal salatımız orada. Səbətimiz burada. Bu işlər harada? Etibar ustanın yanında. Səbətimizi. Həbrə. Getirdim, gəldim. Həşəkdir. Möhtəşəmdir. Vallahi billahi deyirəm, əziz əcək. Möhtəşəmdir. Qurana and olsun, möhtəşəmdir. Nara? Möhtəşəmdir. Bu salat möhtəşəmdir. Səbətimizi doğrayaq. Səbətimizi doğrayırıq. Həbrə. Səbətin özünə məxsus doğranma qaydası varmı? Yəni, bəziləri ola bilərmi səhv edir? Yəni, Etibar usta göstərsin onlara doğrusunu. Deməli, qabırqa hamısı tək-tək olmalıdır. Tək-tək? Bəli. Hamısı tək-tək çıxmalıdır. Məyətdən ama, indi özüm ürəklə verir bir şey. Ha, büyünü sən belə qulluq elə, ma, bax, sabahdan belə olmayacaq. Yaxın gətirəm. Ustam, bax, bax, müştərilər də gəlir vaxıraya. Müştərilər gəlir, ustamın adını eşidənlər gəlir. Ustam. Buyur. İkram eləyəsən. Olar. Zəhmət olunca, xanım. Gəlin, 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 götürün.
Bunun dadına baxın, turistlər gəlir. Buyurun. Thank you. Möhtəşəm, good. Quzu belə, lap içəri ötürün. Ötürün onu içəri. Bunlar harda? Etibar ustanın yanında. Bu dad, bu ləzzət bu kişinin yanındadır da, su səsində. Good deyə, good. Good. Very good, very good, very good. Möhtəşəm. Etibar usta, gəlirlər, dünyanın dörd bir nöqtəsindən səni tapıb gəlirlər. Bax, bu hazırlamış bir şey deyil, Bəli. Real, bax, real. Gəldilər qazan yeməklərinə baxmağa. Quzu səbətinin dadına baxdı, mən əminəm ki, gedəcək quzu səbəti sifariş edəcək. Təbii ki. Sən bunu görürsən... kim bacardı? Bunu açıqladı. Bunu kim bacardı? Etibar usta. Etibar usta bacardı, bu satışı. Günləri, bu gün satışı, bu günləri sənin... Sabahdan təndirə sırf sənin qoyacaq. O da özün bütün təndir. Gördün sən baxasın. Gördün. Ustam, səbətimiz hazır. Bəli. Kebablarımız hazır. Mangalımız hazır. Sənə hər şey üçün çox təşəkkür edirəm. Sağ ol. Səncə Məhəmməd bu gün bacardı mı, bacarmadı mı? Yoxsa bu gün Məhəmməd iş gördü mü, görmədi mi? Yəni bunu de, bunu de. Bu gün Məhəmmədə əla, 5 verdim. Bax, ən axırda satışım da mükəmməl idi. Bax, ona görə 5 verdim. 5, gördün üstə. Mən bu gün gəldim hara? Su səsinə. Kimin yanına? Etibar ustanın yanına. Etibarlı bir adamın yanına gəldim. Gözəl kebablar hazırladıq, döymə hazırladıq, qırçın hazırladıq, bastırma hazırladıq, mangal salatı hazırladıq və quzu, quzunun səbətini hazırladıq və nə demək olar? Bu kişiyə təşəkkür eləmək lazımdır. Sağ ol. Sağ olsun bizi dəvət elədiyimiz gəldik. Sağ ol. Su səsinin rəhbərliyinə çox təşəkkür edirik. Sağ, sağ olun. İndi efirimizdən sonra Etibar ustam qərar verəcək. Məhəmməd, qalırsan, yoxsa Məhəmməd, gedirsən. Öfədən sonra dəyərik. Dəyərsən, amma qiymətimi 5 verdinizə, mən ehtimal görürəm ki, qala bilərəm. Etibar ustam, hər şey görə çox təşəkkür edirəm. Sizə sağ olun. Buyur, sən də son sözlərini de. Əziyyət çəkdin, gəldin. Allah canını sağ eləsin. İnşallah yaxşı olar. Etibar ustam. Bu günləri yaxşı keçdi, sabahdan önce... Yenə gələcəm. Gəl. Yenə gələcəm. Gəl. Gəl, gəl deyirsən də, mən də gələcəm. Etibar ustam, sağ ol, çox sağ ol, minnətdar. Məhəmməd haradaydı bu həftə Etibar ustanın yanındaydı, su səsindəydi. Çox təşəkkür edirəm, minnətdaram. Etibar ustam, kameraya bax və deyin ki, Məhəmməd haradadır, əladır. Məhəmməd haradadır, əladır. Əlanın da əlasıdır. Əzizləyəcək, yeni həftədə görüşənə dək bu həftə Etibar ustanın yanına sağlaşırıq. Xudahafiz. Bəh, bəh.